Artıq mən sizə dedim ki, görüşünüzə qucaq dolu məzəli əhvalatlarla gəlmişəm. İndi onlardan birini sizə təqdim eləmək istəyirəm. Deməli, müşahidələr eləmişəm. Müşahidəm, bu dəfəki müşahidəm nədən ibarətdir? Adətən mən kişilərin tərəfini qoruyuram 8 mart tərəfəsində. Əmbə, son zamanlar fikir vermişəm ki, kişilərin bir zülüm çəkdiyi bir gündə var. O, ilin istənilən bir vaxtında ola bilər. Bu da kişinin öz xanımıyla ya xaricdə, ya burada ticarət mərkəzinə qabaq un vermək deyirlər. Bizim cavanlıq dövründə indi də zat deyirlər. Mol. Bilmirəm nədir, mol deyirlər. Özdə, maşallah olsun, günü-günü şəhlənən Azərbaycanımızda elə qəşək mollar ticarət mərkəzi dikirlər ki, ora navigatorsuz girmək mümkünsüz bir şeydir. Azıb qala bilərsən içəri. Nəsə o günləri həmən molların birində mən də gəzintiyə getmişdim və bir neçə müşahidələrimi eləmişəm. Deməli, ilk növbədə onu deyim ki, xanımı həmən ticarət mərkəzində aparanda, İraq üzünüzdən o yarış atlarının gözünün qırağındakı dəmir vırırlar, belə heç zat görməsin. Gərək qadının gözlərini helə bağlayasın. Nəysə, o uşaq vaxtı belə balaca, bizim nəsil bilər, belə dəmirdən balaca cüzələri olurdu. Haçarla vururdun, bıraxırdın, bit, gedir. Nəysə, xodif qadını bıraxırsan, ora yavaş-yavaş gedir. Ora baxır, bura baxır, gedir, axtarır ki, görüm, harada ucuzlu mal var. Onu da qeyd eləməliyəm. Gedir, harada bahalı mal var, onu soruşur, alanda gedib ən ucuzunu alır. Nəysə, gedirsən, arvatına bir baxsan, yoxdur. Harada baxırsan, görürsən ki, yekə vitrinin qabağında dayanıb, vitrinin şüşənin də dalında o belə plasmastan qızlar olur, belə. Başının yarısı belə yoxdur, əyridir, nə bilim, qol belə qatlanıb. Ya sifət və lijimi yoxdur, qaşları zadı yoxdur, ya saçı yoxdur, amma əynində qəşək paltar var, hərdən erir ki, heç qəşək paltarsız da durur. Görürsən, arvad yazıq-yazıq baxır ona. Gəlif deyirsən, qaz, nə olub? Deyir, o, köpək qızı nə tər arıq deyik. Qaz, yemə, sən də plasmas kimi olasın. Nəysə, arvad gedir, girir birinci əhqavı dükanına. Elə o əhqavıya baxır, bu əhqavıya baxır, nəsə əhqavının birini götürüb, gəlib o tumbuşqanın üstündə oturan kimi bir 80 dənə o arı oxşayan balaca qızlar çıxır ardansıq. Balşo yeşik, malinki deşik, bu qızlar dız vız, əhqavının birini aparır, o bizim gətirir, xanım buna baxın, bu sizin baldırınızı belə göstərəcək, bu sizin əyğınıza belə şöyük, arvat da birini çıxardı, elə bir karalevadır oturuf, bunu çıxardırlar, onu geyindirirlər, yox, bunun razmeri, bax, bu xoşuma gəldi, amma bunun razmeri varmı sizdə? Qız naxadı, ana arı kimi, vızqılada, uçdu, getdi, onu gətirdi, geyindi, bunu baxdı, o birisi tükana zəng elədilər, oradan var, hə, gətirdilər, 10 dəqiqə gözlüyün. Arvad nəsə durdu, o balaca yerdən güzgü, ona belə-belə baxdı, belə-belə baxdı, axıda belə idi. Hə, bu qoy qalsın, gedim obisi dükkanlarda da baxın, sonra gələrəm. Ölürsünüz. Amma o momentdə, inanın ki, sizin yox, kişinin bütün var-yoxu yad olunur. İlk deyilən kəlmə olur ki, sənin kişi boynu yerə soxum. Bir arvadın öhdəsindən gələ bilmirsən. Nə bilim, bunu belə edirsən. Sən nə kişi olursan, nə bilim nə? Nəysə, üzü sulu, sən daldalı çıxırsan ki, həmən əhqavını təpənə çırpmasınlar. Sağ olun. Çıxırsan, gedirsən. Gedirsən, girirsən, geyim satılan, paltar satılan mağazaya. Nəysə, orada belə bir kalor olur. Qabağın 6 dənə, nə bilim, 5 dənə, 3 dənə üzbəüz otaqlar olur. Hər otağın qabağında əlində 7-8 vişilka saxlayan bir kişi var. Deməli, kişi durur bayırda. Görmüsünüz, yəqin kişilər görmüsünüz elə şey. Görmüsünüz, nə deyək, içimən qarışıq, özümüz dolmuşuq o vəziyyətdə. Nəysə, içərdən əl çıxır, vişilkanın birini verirsən, onu giyinir, bunu çıxardır. Həmən o arı oxşayan qızlardan bu dükkanlarda da var. Elə bil, onları spesial o ticarət mərkəzləri üçün istehsal edirlər o qızları. Nəysə, əl çıxır içərdən, birini verirsən, çıxardır onu gün, içərdə də səs gəl. Dardaxı. Paltar olmur əyninə.
Arıq görsən mən üçün əlinə gələn dar paltarı elə də deyirsən, az nə oldu? Bəyəndikcə bir dənə bunu zam okunu bağla. Zam okunu bağlayırsan, nə bilim, o qız da oradan gətirir, veşilka kimi üstünə asır o yer təzə paltarlardan. Xanım, buna da baxın, bu sizin figuranızı belə eləyəcək. Az da nə oldu? Tez elə. Tez elə, axır nəsə, gəlir kassadan birin, o paltarlardan birini seçir, çıxırsan. Getdiyin yerdə sana bir sual verir. O zuluma bərabər bir sualdır. Nədə çox yorulmuşsan? Ha, sənin səylərin qırılsın, məni restorana gətirmişsən sən. Nəysə, gedirsən. Gedirsən, qabaqda başqa bir mağazaya girir. Ta burada deyirsən ki, mənə imkan ver, mən dincəlim. Bıraxırsan talihin gedişinə, arvad girir mağazına, gəlib oturursan kaldurda o skamikada, telefonu götürürsən əlinə, başlayırsan iqra oynamağa, iki ya dörd iqranı təmiz keçirsən, bağlayırsan, telefonun zaryatkası qutarır, çıxırsan bayra, bir yarım paşka sigaret çəkirsən, dala qaydırsan, arvad hələ də oradan çıxmıyor. Da, dirənir səndən az, da çıx gedək dana! Hə, çıxdım. Gəlir, orada bir sarı rəngdə bir kofta, onu alır, qoyur kasaya, çıxıb gedir. Hə, indi əlində sumkalar, getmək istəyirsən, deyir, qadan alım, gedək orada, bəyək o qırmızı tuflu görmüşdüm, onu alım. Az, niyə bəs, bəyək bəyənmədin axı? Onun şəkilini çəkdim, attım qrupa, qızlar xoşuna gəldi, dedi onu al. Gedək, qurban olum. Nəysə, gedirsən, indi də kişi kimi gedirsən, dən, alasan, gedirsən. Ucə qızlar sənə başqa cürə baxır, dükandakilər. Belə, maladeyiz, yox, hə, kimmiş bu? Nəysə, əqqabını da alırsan, çıxırsan, gəlirsən evə. Evə gəlirsən, rahatlanırsan çaydan, sudan, bir də görürsən ki, ıspallıda qaravatın üstü bütün pal-paltar dağımız. Durur, nəsə baxır. Diqqətlə baxır. Qıraqdan baxırsan ki, bu nəsə zulüm çəkir. Bu psixoloji, bunun nəsə durunluğu var, çətinliyi var, nəsə. Deyirsən ki, insandır, nara, yaxınlaşın bir kəlmə söz deyim. Az nədir, nə olur? Bu sarı koftanı sabah gedib dəyişərik, qara rənginə götürək. O sarı koftanı tikənində. Onun sapını zad eləyən o baramanı da. O baramanı saxlayan fabrikində. Deyir, sakit ol, sakit ol, sana da padar qalmışam. Boy, deyirsən, nə yaxşı. Baxırsan, görürsən ki, qaravatın üstündə bir küncdə belə topası 8 dənə zorav olur belə topuqdan. Hə. Belə kağızla bağlanır. Deyirsən, bu nədir? Bunu da sağa almışam. Nə qarıram, əzmən 40 ayağam, bana birdən-bir o qədər zorav alırsan. Nəysə, bu hadisələrlə yəqin hamınız üzləşmişsiniz, amma çarəmiz nədir? Kömək eləyin, orada ürəyə gedən var. Əlacımız nədir? Analar, bacılar bizim başımızın tacıdır. Onların qarşısında baş əyirik. Növbəti qonağımızı dəvət eləmək istəyirəm. Amma gizdin əməli olanlar, insanlar çıxsınlar, zaldan geçsinlər. Çünki növbəti qonaq uzağı, gələcəyi görən bir insandır. Və sizin alqışlarınızla şiqalat kimi oğlan Bayram Nurlunu mən dəvət eləyirəm. Salam eləküm, xoş gəlibsən. Xəttə qal. Mənim Instagram dostlarım, bəstirin mənə şiqalat göndərdiniz. Mən bu hesabə şəkər olacam. Xoş gəlib, səfa gətirmişsən. Sağ ol. Təbrik eləyəsən mi? Nəyimiz gəlinimiz xoşbəxt olsun. Mən ayaq üstə danışa bilmirəm. Mən istulumu gətirin. İstulumu, axranikim.
Ahranik Bostan'da olur. Bu Ahran adı. Lego'dur, Lego. He. Buyurun, indi yakın rahat danışabilirsiniz Bayram Bey'im. Ben. Buyurun, ben size bir sual vermek istiyorum. Eşitliğime göre siz geleceği görürsünüz. Bu ben, düzdü yoksa... Ben, 12 yaşım vardı, yattım durdum gördüm bana vergi verilip. Ha. Yani düzdü de bu yoksa... Ben... Yok sen ne deyse şüphem var bana ya. Yok yani demek istiyorum ki bu belediyse ya. Onda bizim toy hakkında ne diyebilirsiniz? Sizin toy... Selam Melek'im. Sende cadı var haa. Karmonundan belki yapmış. Bizim toy hakkında. Gel bu toy hakkında ne diyebilirsiniz? Diyan koy. Dikkatli biraz... olun. Hayat şey ederim dikkatli olun. Transa düşün. Görürüm, benimle gelin toyun aklında ağmaşından eve gidecekler. Deş sen öl. Sen öl. Sonra diyeyim, devam edeyim. Bel, buyur. Şoka düşme. Sonra görürüm ki, toyun ahırı vağzalı çalınır. Sizi bilmirəm, ben şoktayım. Mən şoktayam, belə... Sən deyəsən, mən dolursan, ey. Mən? Yox, həşi, sən nə danışırsan? Çox şişikdir, ey. Yox, sən nə danışırsan? Axı, hansı toyun axırında bəylə gəlin ağmaşında evə gedib? Sən dəhşətsən. Dolamsan bizi. Nə sarırsan bizi? Sən mənim bu sifətimi görmüşsən, ha? Heç mənim maraqlı da deyil. Özümü yığıştır! Özümü yığıştır! Seni ben mehkemeye vereceğim. Sen bana 100 bin, 100 bin bana tazminat vereceksen bakarsın. Telefonumu getirin! Telefonumu! Telefon! O neden serleştirdi bu? Şokolat var cibinde, şokolat verip üstüne gelin. Senin gör başkanını oynatacağım. Götür de. Götür! Bir kifayet kadar kontrol yoktu. Kontrolleyelim koyu kemişiz buna. Sen öl. Senin o yaşlı pençeğimi sana yufka eyleyelim. Senin o şotkabını da sana alnıma yapıştırıp kepka eyleyelim. İçtirsen. İçtirsen senin o şalvarımı şortkayı kubikaya bırakalım. İçtirsen. Ben yüzümü tutarım. Bu hafize organlarını gelip bunu yoklasınlar. Görsünler bu tabandan yoksa giydirmedi. Sen öl beni eyleyleme ki. Beni əsəbləşdirmə ya. Seni toy üstüne həssiyyat koyarım. Eyleyleme yas aparasın. İçtirsen. İçtirsen. Özünü ne çığırsan he? Bu kameralar televizyon kamerası değil. Restoranın toyunu çeken kameralar. Bak özünü nelli ezbalıyorsun. Nefretin kanacağın olsun he. Estiniz verilişe gelirsen Sirtuş bu akşam. Yok sabah dilimi seher çıkart. Bizde. Dilimi çıkart. Sirtuş sen anla başta. Bak mı başka mesele? Başta. Başka mesele. Başka mesele. Ben özümden böyle hiç var artık eski söz demem. Sağ ol. Özümden çıktığımda bilirsen ekstra sensler. İndi gayetin mi özünde sen mi? Ekstra sensler böyle. Özümden bir havada kalmırlar. Bana de görüm eşitmişim ki ben de uzak görenliğim vardan ha. Sen yakışık kişi kimi reks edirsen? Kim değil bunu ona? Yine doluyorsan beni. Ne diyeyim? Değil mi maçışka kimi oynuyorsan? Kişi kimi oynayabilir sen? Oynuyorsan mı? Oynuyorum. Ver bunu. Geçen bu. Instagram dostlarım, ben zihne düşmüşüm.
Burada hamısı səhvi, mən veriş ərazdə məni töyə gətirdim. Nədir, nə olur, hansı gülünüzə əl çalırsınız? Gələcəyi bu deyirsə, o gələcək heç gəlməsə yaxşıdır.